Şamaxı rayonu ərazisində quraşdırılmış ikili polarizasiya metodu ilə işləyən Doppler metroloji radarının birbaşa müşahidə məlumatlarının təhlili nəticəsində qeyd edə bilərik ki, noyabr ayının 1-i saat 10:00 radələrində Respublikanın şərq ərazilərində buludlu hava şəraiti hakimdir. Ərazidə zəif sürətli qərb-şimal-qərb küləkləri hakimdir. Növbəti 2 saat ərzində də buludlu hava şəraitinin davam edəcəyi gözlənilir.